Yani bu kadar məlumatlar yığılırdı. Ve tabii ki o dövrdə Dövlət Təhlükəsizlik Komitəsinin məlumatlar verilirdi, Bakıya ötürülürdü ki, bax, filankəs belə danışdı, filankəs arxayıncasına geldi. Bu fikri səfir irəli sürdü və yaxud İran Azərbaycandakı səfiri Nahavandiyan keçirdi sərhədi. Orada Axtır ayında görüşürdülər o tərəfdən gələnlərlə, təlimatlar aradılar. Çox ciddi bir çevriliş bana hazırlanırdı. Mən çevrilişin vəzifəm neydi? Mən çevrilişi öz yaşadığım yerdə qarşısına almalıydım. Amma bir şey ki, buradan. Mən də Dövlət Tərkəsizlik Xidmətinin rəisi sadə həyatdadır. Balkonik Sədiyar Abbasoğlu, 80 yaşı var. Prokuror Seyfəddin Həsənoğlu idi. Polis rəisidir. Dəmiryol polisinin rəisidir. Digər strukturlar. Hamı yığıldı. Bir mənalı şəkildə belə bir məsələ qoyuldu. Bura qoşun girməyəcək. Bura qoşun girməyəcək. Qoşun girərsə ən sərt tədbirlər görəcək. Bəzən bizdə deyirlər Qurban bəy. Nə bilim, qardaş qırğını, nə bilim, dayı qırğını. Mən bir şey başa düşmürəm. Mənim qardaşım, mənim dövlətimə, millətimə xəyanət edirsə və mən onu öldürürəmsə. Bu qardaş qırğını deyil. Bu xəyanətkarın ölümüdür. Xəyanətkar Arişeydir. Qardaş Arişeydir. Mən dövlətimə, millətimə görə qardaşımın alnını gündə sıxmağı bacarmıramsa, mən necə deyə bilərəm ki, mən dövləti, millətimi istəyirəm? Nə qardaş qırğını? Bu dövlətin üstünə silah qaldıranlar məhv edilməliydi. Bu yaxınlara yazmışam. Mən məsələ bunu danışanda bir qədər də əsəbdə keçirəm. Bir nəfər kimi məhv olmalıydı. İndi durub orada axtarmaq lazım deyil ki, filan detalda belə oldu, rəhib edildi, filan korpus belə oldu.